Salam dostlar, 2026-cı il 9 mart buraxılış imtahanına düşən 66-cı suala baxalım. Bu sual 7-ci sinfi əhatə edir. Eni verib 40, uzunluğun verib k, düzbucağının perimetrini tapın deyir. Düzbucağının perimetrini tapanda nə edirdik? Perimetr bərabər idi 2 vurulmuş, a üstə gəlinmiş b düsturundan istifadə edirdik. Buradan da perimetr bərabər olacaq 2 vurulmuş, enimizi 40 verib, uzunluğumuzu isə k verib. 2 vurulmuş 40 üstə gəlmiş k. C variantı uyğundur. Bu sual gördüyünüz kimi, yəni əslində burada asılılığa aid sualdır bu. Asıllığa aid, funksiyaya aid bir sual olaraqdan çox asan sualdır. Üstə gəldi perimetri də qatıb, ibtidai sinifi də qatıb ortaya. Ona görə bu suala verəcəyim bal 10 üzərindən 9.98-dir. Bundan daha asan sual düşə bilər deyə qaldırmıram balı. Salam dostlar, 2026-cı il 9 mart buraxılış imtahanına düşən 66-cı suala baxalım. Bu sual 7-ci sinfi əhatə edir. Eni verib 40, uzunluğun verib k, düzbucağının perimetrini tapın deyir. Düzbucağının perimetrini tapanda nə edirdik? Perimetr bərabər idi 2 vurulmuş, a üstə gəlinmiş b düsturundan istifadə edirdik. Buradan da perimetr bərabər olacaq 2 vurulmuş, enimizi 40 verib, uzunluğumuzu isə k verib. 2 vurulmuş 40 üstə gəlmiş k. C variantı uyğundur. Bu sual gördüyünüz kimi, yəni əslində burada asılılığa aid sualdır bu. Asılılığa aid, funksiyaya aid bir sual olaraqdan çox asan sualdır. Üstə gəldi perimetri də qatıb, ibtidai sinifi də qatıb ortaya. Ona görə bu suala verəcəyim bal 10 üzərindən 9.98-dir. Bundan daha asan sual düşə bilər deyə qaldırmıram balı.